Azərbaycanın xalq rəssamı Səttar Bəhluzadənin əsərlərinin eBay internet mağazasında satışa çıxarılması sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. Bir çox istifadəçi həmin əsərlərin ölkədən kənarda satılmasını tənqid ediblər. Əsərlərin nə zaman və hansı şəkildə həmin şəxslərin əlinə keçməsi insanlarda bir sıra cavabsız suallar yaradıb. Çaşqınlıq yaradan sualları aydınlaşdırmaq üçün kiçik bir araşdırma etdik. Bəlli oldu ki, Səttar Bəhluzadənin rəsimlərini onlayn mağazalarda Tolga & Sons Art Gallery şirkəti satışa çıxarıb. Sözü gedən şirkət Türk İnternet Kolleksiyası yatçılar tərəfindən təsis olunub və hazırda bu sahədə fəaliyyətini davam etdirir. Məsələ ilə bağlı yenavaz.com-a danışan Tolga & Sons Art Gallery-nin təsisçisi Tolga Oğuzun oğlu və hazırki sahiblərindən biri Deniz Brent Tolga bildirib ki, Oğuzun müddətdir ki, belə əsərləri toplamaqla məşğuldur. 1990-dan 89-dan beri dünyanın hər yerindən alıyoruz. Erməni və Sovyet rəssam deyə adlandırılırkən biz aldıq. İsviçrədən aldıq, Amerikadan aldıq, İngiltərədən aldıq. Deniz Tolga vurğulayıb ki, rəsimləri ona erməni rəssamların əsərləri adı ilə satıblar. Biz aldıq və dedik ki, hayır, bunlar erməni deyil, bunlar türktür, ben satın alıyorum, bunları düzeltin ismini deyə. Hem satın aldık hem de dünyada isimlerini korumaya çalıştık. Yani bu koleksiyonu aslında biz Azerbaycan'a yapıyoruz. Keşke biri sahip çıksa. 40 yıldır kimse sahip çıkmamış buna. Şimdi bana herkes kızıyor, niye bunlar Türkiye'de diye. Çünkü ben sahip çıktım. Kolleksiyacının sözlərinə görə, o bugünə qədər Səttar Bəhluzadənin iki əsərini satıb. Fiyatları çox yüksəkdir tabii. Yani bir Səttar Bəhluzadənin yağlı boyası nereden baksanız 300 bin dolardan başlar. 500 bin dolara, 600 bin dolara kadar gidiyor. Benim elimde 1200 tane resim var. 40 yıldır topluyorum. Bu konunun en önemli eksperi benim. Benim fiyatlarım, benden çıkan resim asla yanlış olmaz. Ayrıca fiyatı ben koyuyorum. Kimse de Settar yok ki, kalmadı. O, həmçinin Heydər Əliyev fondu ilə əlaqələrindən də bəhs edib. Bildirib ki, 2013-cü ildə Heydər Əliyev fonduna da çox önəmli kolleksiyalar satıb. Deniz Tolga qeyd edib ki, tanımış şəxslər də əsərlərdən satıb. Benim İstanbul'da çevrem çok geniş, bir sürü oyuncu, aktris. Mesela Burcu Esmer Soy'a sattım efendim, 25 bin dolara. Yakında bir tane daha belki hediye edeceğim ya da satacağım, bakalım. Həm söhbətimiz sosial şəbəkələrdə məşhur olan 18 milyonluq əsərlərdən də bəhs edib. O bir koleksiyon efendim, o bütün Settarlar bir arada, evet. 150 adet, bende toplam 1200 tane Azerbaycan resmi var. Mikail, Büyük Ağa, Hafız, yani Takip Takiyev. Biz Büyük Ağa'nın İstanbul'daki ilk servisini yaptık. Kendisi bizi aradı, çok duygulandı, ağladı. Ben hep gelmek istiyordum İstanbul'a ama İstanbul sergim ama hastayım dedi. Sonra da öldü zaten.